Mən birinci dəfə idim ki, bu Dünya Azərbaycanlar qurultayında iştirak etdim. Qurultay çox düzənli şəkildə keçirildi, münəzzəmdir. Prezident Əliyev çox gözəl danışdı, çox əhəmiyyətli məsələlərə işarə etdi. Dağlıq Qarabağ haqqında olan vəzifələrimizi dünya istimaiyyətinə onu tanıtdırmağı və mediaya çox əhəmiyyət verdiğini söylədi və istədi ki, diaspora təşkilatları da bu məsələdə Azərbaycanın yanında olsun və Azərbaycan gerçəklərin dünyaya tanısın. Bilirsiniz ki, bu dünyada, indi bu əsrdə informasiya çox önəmlidir. Dünyanın dörd köşəsində yaşayan Azərbaycanlar Azərbaycan həqiqətini dünyaya çatdırmalıdır və bunun üçün də biz ingilis dilində olan medialarda çox yazmalıyıq. İndi orada mən bildiyim qədər 464 dənə diaspor təşkilatı var. Belə düşünürəm ki, hər bir diaspor təşkilatı ildə bir dənə Azərbaycan həqiqətləri haqqında dünyanın önəmli medialarında yazsalar, biz hər gün dünyada Azərbaycan haqqında xəbərlərə, Azərbaycan haqqında edən yazılara şahid ola bilərik. Artıq Azərbaycan həqiqəti Ermənistan işğalçılığının və Azərbaycanın soyqırıma məruz qalmasının dünya ictimaiyyəti bilməlidir və ədalət öz yerini tapmalıdır və bizim torpaqlar da dərhal işğaldan azad olunmalıdır və umud edirəm ki, yaxın gələcəkdə işğal olunmuş torpaqlarımız azad olsun və bunun üçün də diaspora təşkilatları dünyanın müxtəlif ölkələrində yaşayan Azərbaycanlıların üzərində çox önəmli vəzifə var. Biz gərək danışaq, konferanslar keçirək, yazaq və Azərbaycan həqiqəti haqqında dünya ictimaiyyətini bildirməliyik.